Azərbaycanın müstəqilliyini tanıyan ilk dövlətlərdən olan Litva ilə ölkəmizin strateji tərəfdaşlıq münasibətləri möhkəmlənir. Dövlət başçılarının qarşılıqlı rəsmi səfərlərini, eləcə də beynəlxalq platformalarda keçirdikləri görüşlərin, qurulan uğurlu siyasi dialoqun konkret nəticələri ölkələrimizə və xalqlarımıza fayda gətirir. Siyasi müstəvidə əldə edilən razılaşmalar bütün sahələrə müsbət təsirini göstərir, yeni əməkdaşlıq imkanları yaradır. Litvada və Azərbaycanda bərpa olunan enerji növlərinin yaradılması ilə bağlı fikir mübadiləsi apardıq və gördük ki, biz bu istiqamətdə demək olar ki, paralel şəkildə gedirik, həm Litvada, həm Azərbaycanda. Bu sahəyə çox böyük diqqət göstərilir və hesab edirəm ki, yaxın gələcəkdə bu sahədə də iki tərəfli əməkdaşlıq mümkün olacaqdır. Azərbaycan Litva üçün Avropa İttifaqının şərq tərəfdaşlığı proqramı çərçivəsində olduqca əhəmiyyətli ölkə, həmçinin bütün ittifaq üçün strateji enerji tərəfdaşıdır. Biz Avropa İttifaqının Azərbaycanla enerji sahəsində əməkdaşlığı müsbət təsir etmişdir enerji bazarına və əlbəttə ki, Avropa İttifaqının qış ayları üçün təchizatını təmin etmişdir. Azərbaycan və Litva beynəlxalq qurumlarda, o cümlədən Avropa İttifaqının Twinning proqramı çərçivəsində səmərəli əməkdaşlıq edirəm. 2007-2022-ci illərdə Litva Azərbaycanda keçirilən 26 layihə seçimində iştirak edib və onlardan 17-sində qalib gəlib. Ümumi dəyəri 20 milyon avro olan bu layihələrdən 12-si artıq reallaşdırılıb. 5-i isə icra mərhələsindədir. 2006-cı ildən etibarən Litva beynəlxalq inkişafa dair layihələrdə Azərbaycanla bir yerdə iştirak edir. Azərbaycan Litvanın Avropa İttifaqının Twinning proqramı çərçivəsində tərəfdaşıdır və Şərq tərəfdaşlığı layihəsi çərçivəsində də həyata keçirilən layihələr sayına görə Litvanın əsas tərəfdaşıdır. Avropa ilə Asiyanın mərkəzində əlverişli coğrafi məkanda yerləşən Azərbaycan son illərdə nəqliyyat, kommunikasiya sahəsində müxtəlif ölkələrlə uğurlu əlaqələr qurub, gələcək inkişafa, çoxşaxəli əməkdaşlığa hesablanan nəhəng layihələr həyata keçirir. Avrasiyada daha rahat nəqliyyat kommunikasiya imkanlarını yaratmaq üçün ölkəmizin Litva ilə də yeni hədəfləri var. Azərbaycan üzərindən keçən tranzit yüklərin həcmi ildən ilə artır və artacaq. Müasir infrastrukturumuz buna imkan yaradır və Xəzər dənizini, Cənubi Qafqazı, Baltik dənizi ölkələri ilə birləşdirən nəqliyyat marşrutları da bəllidir. Sadəcə olaraq birgə səylərlə biz bu birləşmə layihələrini həyata keçirərək bu sahədə də uğurlu əməkdaşlığa nail olacaq. Litva, Azərbaycan, Avropa İttifaqı əməkdaşlığının təşviqinə fəal töhfə verən ölkələrdəndir. Ümumiyyətlə isə son zamanlar Avropa İttifaqı ölkələri Azərbaycanla hər tərəfli əlaqələrin genişləndirilməsi üçün vacib addımlar atır. Azərbaycanın Avropa İttifaqı üçün önəminin bariz nümunəsi qurumun üçdə biri, daha dəqiq desək, 9 üzv ölkəsi ilə imzaladığı strateji tərəfdaşlıq haqqında bəyannamədir. Südabə Cahangirli, Vüsal Qaraca, ASTV Xəbər.